Salyan sakinlerini səhiyyə sahəsində ən çox narahat edən məsələ rayonda müasir tələblərə cavab verən qan analizi laboratoriyasının olmamasıdır. Buna görə də məcbur qalıb qonşu rayon və paytaxtdakı tibb müəssisələrinə müraciət edirdilər. Bu da əlavə vəsait və vaxt itkisi bahasına başa gəlirdi. Artıq bu məsələ həllini tapıb, yeni laboratoriya istifadəyə verilib. Ümumi qan analizi vermişəm. Həmişə biz laboratoriya daxil olurdu, qan analizi verirdi. İndi hal-hazırda ona icazə yoxdur. Mərkəzi xəstəxananın özündə qan analizi veririk. Həkimlərimiz sistemdən özü o analizin cavabını götürüb bizə müəyyən reseptlər yazırlar. Tibb müəssisələrinin laboratoriyalarının standartlaşdırılması layihəsi çərçivəsində qurulan mərkəzi laboratoriya rayon mərkəzi xəstəxanasının ayrıca bir korpusunu əhatə edir. Rayonda ilkdir və tam avtomatlaşdırılıb. Burada qan nümunələri biokimya, hematologiya, mikrobiologiya və immunologiya bölmələrində dəqiqliklə müayinə ediləcək. Bütün bu müayinələr təxminən 700-ə yaxın müayinədir ki, artıq bu Salyan rayon mərkəzi xəstəxanasında icra olunur. Şöbəmizin əməkdaşları öncədən qurulmuş bu laboratoriyanın Bakı şəhərinə ezam olunurlar, orada təlimlər keçirirlər və ən əsası da ondan ibarətdir ki, 3 növbə ilə çalışan bu laboratoriya həftənin 7 günü 24 saat xidmət göstərir. Ümumiyyətlə, Salyanda əhaliyə göstərilən tibbi xidməti kompleks şəkildə yüksəltmək üçün mərkəzi xəstəxananın bazasında tibb şəhərciyi yaradılır. Artıq tikililər tam hazırdır. Bizim doğum və ginekologiya şöbəsinin radiologiya, laboratoriya, cərrahiyyə, təcili yardım bölməsinin yerləşdirilməsi planlaşdırılır. Eləcə də yeni təmir olunmuş binalardan çox müasir standartlara cavab verən bir pediatriya şöbəsinin bu məkana köçürülməsi nəzərdə tutulur. Bütün şöbələrin hamısının hər birinin böyük, belə deyək, hospital park kimi bir ərazidə olması, şöbələr arası kommunikasiyanın yaradılması, vətəndaşların məhz bir məkana müraciət edərək öz müalicəsini və müayinəsini məhz bir məkanda istifadə etməsi üçün çox böyük bir imkanlar yaradacaq. Yeni tibb şəhərciyi 12 hektarlıq ərazini əhatə edir və 6 korpusludur. Müasir tibbi avadanlıqlarla təchiz ediləcək. Burada bütün bölmələrlə yanaşı müasir pediatriya mərkəzdə fəaliyyət göstərəcək. Rüya Qarabağlı, Şahin Həsənov, Cavid İsmayıl, ATV Xəbər.